Qarabağda Türkiyə-Rusiya Monitoring Mərkəzi qısa vaxt ərzində fəaliyyətə başlayacaq. Azərbaycan tərəfi də bu məsələ ilə bağlı öz öhdəliyini yerinə yetirir. Prezident İlham Əliyev Türkiyənin Müdafiə Naziri Hulusi Akar'ı qəbul edən zaman bildirmişdi ki, nə qədər tez bu Monitoring Mərkəzi fəaliyyətə başlasa, bir o qədər də yaxşıdır. Nəzarətsiz erməni silahlı birləşmələri bizim ərazimizdə fəaliyyət göstərirlər və onların bir hissəsi çıxmaq istəmirlər, təslim olmaq istəmirlər. Ona görə monitoring mərkəzi mütləq olmalıdır bu təhdidi aradan qaldırmaq üçün və bütünlükdə, gələcəkdə bölgəmizdə barışın, sülhün, sabitliyin təmin edilməsi üçün. Çünki əfsuslar olsun ki, Ermənistanda bəzi siyasi qüvvələr revanşist fikirlərlə yaşayırlar. Açıq bəyanatlar verirlər ki, gün gələcək onlar Azərbaycana qarşı müharibə aparacaqlar, Azərbaycan torpaqlarını işğal edəcəklər. Bu onlar üçün özünə qəsd olacaq. Təbii ki, belə cəhdlər dərhal yerində də aradan qaldırılacaq. Ancaq bu təhdidlər var. Ona görə bu bölgədə monitoring, nəzarət aparılmalıdır və Türkiyə-Rusiya mərkəzi bu funksiyanı əminəm ki, şərəflə yerinə yetirəcəkdir. Türkiyənin Müdafiə Naziri Hulusi Akar Ağdamda yerləşən monitoring mərkəzi ilə bağlı Prezident İlham Əliyevin də təlimatlarını alıb. Bu konuda ki, biz Sayın qardaşım Zakir Hasanoğlu, Sayın Aliyevin talimatları və onların efendim seçdiyi yerlərdə biz vəzifə yapmaq üçün arkadaşlarımız burada hazır. Zaten gelen birliklerimizin bir kısmı bu el yapımı patlayıcılar ve mayınların bulunması, bunların esrara getirilmesi, bunların masum insanlara zarar ziyan vermemesi için elimizden gelen gayreti gösterdik, göstermeye devam ediyoruz ve göstereceğiz. Bu konuda Azerbaycan ordusu ve Türk Silahlı Kuvvetleri bir hale geldi, yumruk haline geldi. Beraber bu konunun halli için çalışmalarımızı sürdürüyoruz. Ve bu ortak merkez kurulduktan sonra da bu faaliyetlerimiz yoğun açacak ve Türk-Rus birlikte çalışmak suretiyle orada Azerbaycanlı kardeşlerimizin hakkını, hukukunu sonuna kadar müdafaa etmek görevimizi yerine getirmeyi sürdüreceğiz. Türkiye Prezidenti Recep Tayyip Erdoğan audio müracaatinde de demişti ki, monitoring merkezinde faaliyet göstereceği herbçiler terkessizliğin garanti olarak işe tam hazırdır. Azerbaycan ve Ermenistan arasında varılan ateşkesin tutulanmasını takip için bölgede görev yapacak siz değerli askerlerimizden başlıklar diliyoruz. Ateşkesi izlemek bulacak takdirde bir an önce faaliyete geçmesini temenni ediyoruz. Dağların namlularındaki dumanlar dağılmamışken ateşkesi ilan edilecek davranışların tersine giren Ermenistan güçlerine bir an önce bu yanlışlar dönmelerini tavsiye ediyoruz. Türk askeri ölürsem şehit, kalırsam gazi inancıyla ülkemiz ve dünyanın dört bir yanında en başta da Azerbaycan'da kendisine verilen görevi eksik. Azerbaycan, Ermənistan və Rusiya arasında noyabrın 10-unda imzalanan bəyanata əsasən Türkiyə-Rusiya Monitoring Mərkəzi atəşkəs rejiminə nəzarət edəcək.